günler doğru efirini devam ettirir. Qısaca fasilədən sonra, yəni sujetimiz dedikdən sonra efirimiz devam edir və hal-hazırda ilə çox tamaşaçılarımızın istəyi ilə Bəxtiyar Kantayevin ifasını sizə təqdim edəcəyik. Buyurun sizə eşitməyə hazırız. Thank you.
Təşəkkürlər, çox sağ olun. Çox gözəl ifa idi və hətta bu ifa havanı da axır ki oynadı. Hava da gözəl rəqs etdi. Təşəkkürlər hər kəsə. Və qeyd edim ki, əslində çox maraqlı musiqilər idi və Bəxtiyar müəllimin biraz əvvəlki aslında da bir neçə sanki musiqi janrı birləşmişdi. Özü yəqin ki, ətraflı məlumat verər bizə ki, bu nə deməkdir? Bir neçə çünki tonlar mı deyim, ritimlər mi deyim, templər mi deyim, janrlar mı deyim, hamısı sanki qarışır. Yenə də gözəl sualdı. Bilirsən, bilirsiniz, tək Balakən, Zakatala, Şəkidə çıxış eləsəydim, buranın əhval-ruhiyyədə, buranın janrında olan musiqi çalma olardı. Məni tez-tez dəvət edirlər Maxaçqalaya, konsertlərimiz olur, YouTube-da da görmüşsünüz. Ona görə elə Qafqazı birləşdirən bir musiqi. Birinci çaldan İran Skripaç Bijanın mahnılarıydı. Sonra yəni Maxaçqalda əgər tək Bijan çalsam, onlar o qədər də bunu qəbul eləmirlər. İndi mütləq o bizim şərq üslubundan Qafqazı aşma üçün belə bir çox maraqlı fikirdir. Körpü lazımdır. O bunu cədinə də mən məcburi belə bir papuri alın. Amma məcburi desəz də bu çox maraqlı alınır məncə. Əlbəttə, havanı oynatdıqsa. Mən bir şey qeyd etmək istəyirəm ki, əvvəllər sizin Balakəndə sintezator ifalarınız çox məşhur idi. Hətta tədbirlərə filan hər zaman sizi çağırırdılar. Mən özüm də çox bəyənirdim bunu. Əslində, kanal isimlə tədbirlərdə siz bir neçə iştirak etmişsiniz. Belədir də. Burada oturan bütün müğənnilər canlı oxuma istəyirlər. Amma inşallah bir də yığılışanda mən sintezator ifaçılığın qalıb, yəni canlı yayında, hamımız canlı, bir də biz onu indi tez əmələ gələn bu musiqilərdə. Mən bir şey öyrədim, başa düşdüm, inşallah bunu da həyata keçirərik. Hər halda sözünüz bunu dediniz və yəqin ki, biz dəvət etdikdə məmnuniyyətlə qəbul edib gələcəksiniz. Bir şey öyrəmini, bunların sintezini, aranjmanımı deyim, özünüz edirsiniz, yoxsa kimlərlə seçdirirsiniz? Valla, var. Nurşən Purtiyevdən o olan var, aranjmançıdır. O eləyir mənim bütün aranjmanları. Bu efir vasitəsilə ona salam göndərirəm. Və onun ailəsinə. Bütün Azərbaycan xalqına. Təşəkkürlər. Çox sağ olun, uğurlar arzu edirəm mən həm sizə, həm bizim bütün qonaqlarımıza və hal-hazırda qısa fasiləmiz olacaq, bürçlərə baxacaq, dinləyəcəyik və ardınca isə ifa olacaq. Ancaq bizim Balakəndən gələn qonaqlarımız özləri tələsirlər, biz sonra qədər sizi saxlaya bilərdik, amma getmək istəyirsiniz deyəsən. O zaman biz sizə uğurlu yol arzu edirik, təşəkkürümüzü bildirik gəldiyiniz üçün, bayramınız mübarək olsun. Bütün Balakən əhlini, Zakatalanı, Qaxı, Qəbələni, Şəkini, bütün Şimal Qərb bölgəsini, bütün Azərbaycanı və bütün Türk dünyasını bir daha Novruz bayramı münasibəti ilə təbrik edirik. Harada ki, Novruz bayramı qeyd olunur, bayramlarınız xeyirli, uğurlu və düşərli olsun deyirik və davam edirik.